Davam edirik. Növbəti ildən ambulatorda müalicə olunan şəxslər dərmanla təmin ediləcək. Bunu 2020-ci ilin yekunlarına həsr olunan mətbuat konfransında İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev deyib. İcbası həmçinin İcbari Tibbi Sığortanın 2020-ci ildə tətbiq edildiyi 23 şəhər və rayonda 1.147.834 nəfərə, xidmətlər zərfi çərçivəsində dövlət büdcəsinin vəsaiti hesabında 8.339.508 sayda tibbi xidmət göstərildiyi qeyd olunub. Bu müddət ərzində həmçinin 35.287 sayda cərrahi əməliyyat keçirilib. 2019-cu ilə müqayisədə ötən il təcili və təxirə salınmaz tibbi yardım çağırışları 82% artıb. Bundan başqa 2176 nəfər dövlət tibb müəssisələrində aparılması mümkün olmayan, habelə xüsusi tibbi təcizat və təminat tələb edən əməliyyatlarla bağlı müqavilə bağlanılmış tibb müəssisələrinə yönləndirilmişdir ki, bu şəxslərin 103 nəfəri uşaqlar təşkil etmişdir. Bu rəqəmlərlə də bağlı qeyd etmək istərdim ki, hansı xidmətlər rayonda göstərilə bilmirsə, həmin xəstəxananın göstərişinə əsasən Bakı, Gəncə və digər böyük şəhərlərə vətəndaşlarımız yönləndirilərək o xidmətləri digər tibb müəssisələrində ala bilirlər.